hoş gördük. Davete göre çok sağ olun. Çalışacağım ki sizin suallarınıza etraflı, yani bildiğim kadar cevap vereyim. Ve eğer doğrudan da o suallar dehşetli suallar olmasa, inanırım ki her şey yaxşı olacak. Bədii qiraət hər hansı bir materialın hər hansı bir üslubda ya da ki bəlli üslubda onun deyilməsidir. Bu üslub zaman zaman dəyişilib. Amma bədii qiraət elə bədii qiraət olaraq qalır. Bədii qiraət təbii ki şeir, ədəbiyyat nə vaxt yaranıbsa, bədii qiraət də o vaxtdan yaranıb. Məclislər təşkil olunardı və bu məclislərdə şairlər, ədəbiyyatçılar öz şeirlərini, öz yazılarını oxuyardılar. Yəni şairlər, yazıçılar, yəni özləri oxuyardılar. Ədəbiyyatçılar özləri öz materiallarını oxuyardılar. Pıçıltılı pafos, pafoslu pıçıltı. Mənə elə gəlir ki, əgər sən pafosla insanların, qulaq asanların, tamaşaçıların qəlbini fəth eləyə biləcəksənsə, onda elə pafoslandır. Yox, əgər pıçıltı ilə fəth eləyə biləcəksənsə, elə pıçıltı iləndir. Yəni, burada hər hansı, belə deyək, üslub, sistem axtarmaq lazım deyil. Əsas odur ki, bayaq dediyim kimi sən o insanların qəlbinə daxil olasan. Əsas odur ki, sənin silahın hansıdırsa, sən o silahla nələri fəth eləyə biləcəksənsə, o silahı da işlətməlisən. Şeir seçimi təbii ki, oxuyursan və sən ürəyinə yatırsa o şeiri oxuyursan, o şeiri qəlbində həkk eləyirsən. Musiqi haqqında mən fikirləşmirəm. Mən şeir xoşuma gəlirsə onu tutaq ki, ya beynimdə, ya qəlbimdə bayaq dediyim kimi həkk eləyirəm və ümumiyyətlə, musiqidən çox az istifadənin tərəfdarıyam. Tamaşada da istəyirəm ki, musiqi tamaşanı üstələməsin. Şeirdə də elədir. Yəni, əsas şeirin, materialın özüdür. Musiqi yalnız ona bir köməkçidir. Yəni, musiqi bir köməkçi vasitədir. Ola da bilər, olmaya da bilər. Həm yaxşı şair, həm də yaxşı şeir. Mən hələ məktəbdə oxuyanda bir neçə şairlərin şeirlərini əzbərdən bilirdim və həmin o şairləri çox sevirdim. Məsələn, bizim böyük şairimiz, mütəfəkkirimiz Nizamini çox sevirdim, onun şeirlərini oxuyurdum. Sonra Lermontovun bir çox şeirlərini o vaxt əzbər bilirdim, həm Azərbaycan dilində, həm də Rus dilində. İndi də yadımda qalıb. Sonra müasir dövrümüzdə hamımızın sevdiyi şair Ramiz Rövşənin şeirlərini çox sevirəm və hətta o qədər sevirəm ki, onun bir neçə şeirlərini mən musiqiyə çevirmişəm. İstəsəz bu verilişdə də mən Ramiz Rövşənin şeirlərini yazdığım mahnını oxuya bilərəm. Sevdim sevilmədən dodağımda öpülməyən hələ sənə deyilməyən sözlərim qaldı əlvida gücü yox ümid bəsləməyə
Teze sevgi gözlemeye, sifatimi gizlemeye, dizlerim kaldı elvida. Gücü yok ümit beslemeye, teze sevgi gözlemeye, sifatimi gizlemeye, dizlerim kaldı elvida. Bilirdim ki suallar dəhşətli olacaq, amma bu dərəcədə dəhşətli olduğunu bilmirdim. Təbii ki, dilimizin inkişafı üçün doğma dilimizi daha çox sevmək baxımından bədii qiraətin inkişafı mənə elə gəlir ki, lazımdır. Bu inkişafın da təməlini məhz məktəbdə qoymaq lazımdır. Uşaqlarımıza daha çox mütaliyənin lazım olduğunu həmişə demək lazımdır və mütaliyə öyrəşdirmək lazımdır və paralel olaraq yəni bədii qiraət də inkişaf eləməlidir. Bədii qiraətin inkişafı uşaqlarda öz ana dilinə sevgini daha çox artıracaq. Təbii ki, fərqlidirlər. Dublyaj elədir ki, bir filmi, filmdəki o qəhrəmanlar, onların necə danışırlar, onlar hansı vəziyyətdədirlər, onlar hansı münasibətdədirlər, sənin səsin də ona uyğunlaşmalıdır. Və o qəhrəman, əgər qışqırırsa qışqırmalısan, sakit danışırsa sakit danışmalısan. Ümumiyyətlə, onun səsinin cızdığı, onun obrazının cızdığı istiqamətdə sən də öz səsini cızmalısan, onun arxasınca getməlisən. Bədii qiraət isə sənin öz istəyinlə olan, yəni ki, özün istəyirsən o materialı götürürsən və özün istədiyin kimi də onu oxuyursan. Amma hər kisinin bazası, hər kisinin silahı sözdür. Ona görə də həm görürsüz belə fərqli cəhətləri var, həm də ki, onları birləşdirən bir cəhət var, ikisi də sözdür, səsdir. Təbii ki, səsdən tanıyırlar, çünki mən dublyajla çox məşğul oluram. Çoxlu filmlər səsləndirmişəm. Efirdən demək olar ki, hər gün bizim səsləndirdiyimiz filmlərin səsi gəlir. Ona görə də istər-istəməz tamaşaçılar da o səsə öyrəşirlər. O səs onların yaddaşında qalır. Onlar niyə olmur ki? Mən sizə istəyirəm bugün bizim çox dəyərli bir jurnalistimiz, ziyalımız var, Zülfüqar Rüfətoğlu. Mən onun tərcümələrini və özünün də yazdığı şeirləri çox sevirəm. İstərdim ki, onun yazdığı şeirdən indi sizin üçün ifa edeyim. Heç kəsi unutmamışam, özləri yadımdan çıxıb. Üzümə duran dostların üzləri yadımdan çıxıb. Bütün divarlara yazım, yekəsiyəm vəfasızın. Mənim üçün ağlayan qızın gözləri yadımdan çıxıb. Demə qocaldın qadası,
Başımda eşkin havası okuyardım. İntihası, sözleri yadımdan çıkıyor.